Özünün əfsində nasib kimi gəzirsən ay adam. Ölməmişdən məzar qazıb dardan bezirsən ay adam. Doğru yolundan çaşdırıb iblis səni azdıracaq. Səni səndən oğurlayıb bərbəzəkli vədləri ilə yalanlara yozduracaq. İtəcəksən vicdan yiyən, qeyrət içən bir dünyanın lənətlənmiş bucağında. Əllərin boş, günahların topa-topa qucağında. Sən özünü gəzəcəksən öz içində. Görəcəksən səni udan, səndən böyük arzuları təlatümlü dəryalarla bir biçimdə. Günah doğan istəklərin sara dönüb varlığına sarılacaq. Ümidlərin çiliklənib yollarına dağılacaq. O əl çatmaz arzuların qərib-qərib boğulacaq. Oyan adam, dön özünə. Aç gözündə bəsirəti, əməlinlə ispat elə insanlığa mərhəməti, günahlardan arınmağa, gözü yaşlı, əli qabar, insanlardan ehtiyacın acısını dadmalısan. Bir tikəyə möhtac olan boynu bükük, qarnı acın harayına çatmalısan. Zərrə-zərrə, damla-damla, ələn haqqın ələyindən, qurtar səni mütü edən nəfs adlı. Bir iblisin kələyin.